Son illərdə ölkədə işsizliyin aradan qaldırılması istiqamətində bir çox işlər görülür, mühüm layihələr reallaşdırılır. Ümumiyyətlə, Azərbaycanda həyata keçirilən dövlət siyasətinin əsas istiqamətlərindən biri ölkənin iqtisadi potensialının gücləndirilməsi, vətəndaşların sosial rifahının yüksəldilməsidir. Bütün bunlar isə ölkədə məşğulluğun təmin edilməsinə hesablanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən işsiz və iş axtaran vətəndaşların məşğulluq məsələlərinin həll olunması məqsədi ilə müxtəlif istiqamətlər üzrə aktiv məşğulluq tədbirləri həyata keçirilir. 2022-ci ilin 3 ayı ərzində 20 minədək işsiz və iş axtaran vətəndaşın məşğulluğuna dəstək göstərilib müxtəlif istiqamətlər üzrə. Onlardan 11.100-dən çox şəxs münasib işlərlə təmin olunub. Həmin vətəndaşlara məşğulluq alt sisteminə yerləşdirilən işə götürənlər tərəfindən təqdim olunan vakansiyalar üzrə göndərişlər formalaşdırılıb və müraciət edən vətəndaşlar münasib işlərlə təmin olunublar. Bununla yanaşı, digər önəmli istiqamət olan özünü məşğulluq proqramı üzrə də ötən ilə müvafiq dövr ərzində mühüm işlər görülüb və 4094 nəfər artıq proqrama cəlb olunub. Bu proqram çərçivəsində paralel olaraq müraciət edən vətəndaşların aktivlərlə təminatı prosesi də həyata keçirilir. Digər bir istiqamət isə peşə hazırlığının təşkilidir. Agentlik tərəfindən birinci rüb ərzində 731 işsiz şəxs peşə hazırlığına cəlb olunub. Həmin şəxslərə işə götürənlərlə əməkdaşlıq çərçivəsində müxtəlif istiqamətlər üzrə, əmək bazarında tələb olunan sahələr üzrə peşə hazırlığı kursları təşkil olunub və peşə hazırlığı kursunu uğurla bitirən şəxslərin sonda məşğulluqlarının təmin olunması üçün işlərə başlanılıb. 2021-ci ilin ötən dövr ərzində peşə yönümlü məsləhət xidməti üzrə də müəyyən işlər görülüb. Belə ki, 4000-ə yaxın şəxs həmin bu xidmətdən faydalanıb. Səbuhi Vaqifoğlu, Xalid Əliyev, İqtisadiyyat Xəbərləri.